Uşaqlar, gəlin Azərbaycan klasik uşaq ədəbiyyatı incilərindən biri olan Süleyman Səlyaxınov yaxındadır. 1875-ci il oktyabrın 3-ü Şuşa şəhərində anadan olmuşdur. Ədəbiyyatda həm Suradovdan, həm də Mirzə Fətəli Axındovdan fərqlənmək üçün San təxəllüsünü özünə götürmüşdür. Onunla qeyd edim ki, San təxəllüsü Ərəbcədə ikinci mənasını verir. Süleyman Sani Axındov Qor müəllimlər seminariyasını bitirdikdən sonra 3-cü dərəcəli Dostoyevski məktəbinə qəbul olmuşdur. Bədii əsəri Tamaşa komediyasıdır. Sizdə də sual gələnə bilər ki, niyə qorxulu nağıllar məhz yazıçının özü belə demişdir? Onlar həqiqətən də qorxurlar, amma onlar uşaqları qorxudur. Uşaqlara həyatın ışıqlı və qaranlıq tərəflərini göstərirlər. Xeyrxah